Gəlməyin daha. Bu gözəl bir tərcümədir. Bunu rəhmətli Hikmət Hacızadə və Ha, Allah rahmet Natiq eylesin. Səfər, Natiq deməli Səfərov tərcümə ediblər. Deyir, demokratiya nə üçün lazımdır? Bax, kiçik bir izah verib çox asan. İstəyirdim elə tamaşaçılarımız üçün də maraqlı olsun deyə səsləndirim. Demokratiyanın üstün cəhətləri, tiraniyadan qurtulma, əsas hüquq və azadlıqlara riayət eləmə, şəxsi toxunulmazlıq hüququ, öz müqəddəratını təyin etmə, mənəvi muxtariyyət, şəxsiyyətin inkişaf etmə imkanları. Baxın, şəxsiyyətin inkişaf etmə imkanları. Bu çox önəmli tezisdir. Şəxsiyyətin təməl mənafelərinin qorunması və siyasi bərabərlik.